Fərqli klaviatur axtaranlar, qarşınızda Rampage Omni. Kutudan klaviatura, Type-C USB kabel və istifadəçi kitabçası çıxır. Klaviaturaya gəldikdə isə yığılıb açıla bilən kompakt dizayna malikdir və masa üzərində minimum yer tutur. Ümumilikdə 35 düymə və 4 makro düymə ilə gəlir. Üzərində Out and Blue mexaniki switchlər var və 50 milyon klik ömrü təqdim edir. Yazarkən klik səsi biraz yüksəkdir, amma oyun üçün çox ideal hissiyat verir. RGB işıqlandırma mövcuddur və PC ilə tam uyğundur. Type-C bağlantı və 1.6 metr hörmə kabeli ilə gəlir ki, bu da daha davamlı istifadə deməkdir. Çəkisi təxminən 485 qramdır və bilək dəstəyi ergonomik istifadə üçün əlavə rahatlıq yaradır. Qiymətinə görə performansı yaxşıdır. Xüsusilə sürət, reaksiya, müddət, oyun zamanı üstünlük verir. Ümumilikdə kompakt, mexaniki və RGB-li klaviatur axtarırsınızsa, Rampage Omni yaxşı seçimdir.